Salam əl-vaxtı Hüseyin, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov bugünləri çox bir vacib məsələyə toxunmaq istəyirəm. Elə bu canlı efirdə, əziz izləyicilər, sizə suallar vermək istəyirəm. Və çox xahiş edirəm, həmin sualının cavabını səhv də olsa, düz də olsa, komentlərdə yazın. Üç gündür Azərbaycanın küçələrində Dambadrum bayramdır. Gözəl. 7 rayonumuzu aldıq. Hamımızın bayramı mübarək olsun. Hamımızın. Yaxşı. Bəs. Xankəndimiz, Xocalımız, Ağdərəmiz. Orada nə vaxt bayrağımız dalğalanacaq? Yoxsa orada bir Azərbaycan bayrağı dalğalanmayacaq? Bu küçələrə çıxıb Dambadrumla oynayanlar bir özü-özüzə suallar verirsiniz, bəs bizim Qarabağımız tam mı alındı? Vabşi Qarabağımız alındı. Mən heç vaxt istəmərəm qan tökülsün. Yenə sağ olsunlar, Kəlbəcəri, Laçını, Ağdamı geri qaytaracaqlar. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhid heç vaxt istəməz. Yaxşı, bu danışıqları yenə də ilham edir. Stolda oturub söhbət edirdi, nəyə bu, Putinlə, Paşiyanla. Niyə Xocalının, Xankəndinin, Xocavəndin, Ağdərənin adı olmadı. Onda biz deməli Qarabağa bayram edirik bu zaman. Evlərində, eşiklərində bəlkə o küçələrə çıxıb bizim millətə xasdır da. Ac ol, amma oynasınlar. Bəlkə də o küçələrə çıxıb evə gələndən sonra xalda nəyəndə balalarını yemək, vermək işləri yoxdur, amma qışqırırlar. Çıxıb küçələrə qışqırırız, nə olar mənim xalda nəyəndə dolu olsun da ilham edir. Qarabağımız bizim yaralı yerimizdir. Sağ olsun orada vuruşan bizim qardaşlarımız, sağ olsunlar orada vuruşan bizim balalarımız. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Bəlkə mən səhv danışıram. Görən bu axır vaxtlar Adil Əliyev Milli Məclisdə spikerdir, nə deyir? Deyir ki, nə olar? Erməni ilə Azərbaycanlı bir yerdə yaşayır, Xankəndində, orada, burada. Görən onun evindən şəhid çıxsaydı, şəhid, erməni ilə bir məhəllədə, bir binada yaşaya bilərdi. Boş-boş danışır sənə Adil Əliyev, boş-boş. Bu qərarları verəndə, bu qərarları ki verirsə, görən siz bu qərarları verməmişdən qabaq, nə olar çıxıb xalqla bir məsləhətdə şeydir, yaşaya bilərsinizmi? Və yaxud belə şeyləri belə istəyirsinizmi? O da yox. Yaxşı, görən bu adını çəkdiyim hələ ki, bilinmir də nə oldu? Valla, bəlkə siz mənə deyin, mən bilmirəm. Siz mənə deyin, bu Xocalı, Xankəndi orada Ağdərə, Köhnə Marrakeş rayonunda səfir eləmirəmsə. Orada bu qədər bizim 90-cı ildən bu yana şəhidlər oldu, o qədər orada bizim ölənlər oldu. Onların qanı batdı. İlham Əliyev, Paşana qəşən demişdir, iti qovan kimi qovacaq. Sən qancıq ana iti qovdun, ata it Putini gətirdin. Bak, budur. Elə iti deyiddə qalmışdı da, onda nə qovurdun onu? Yenə biri var, hörürdü, həhav eləyirdi, daşı vururdu, qaçırdı. Ama sən ata iti gətirdin, elə bıraxdın. Halbuki afçar qadanlar pişdi, qaldı, gərək quduzluq ilinizdə təhsil eləyəcək. Bak, budur. Həmin o küçələrə çıxıb bayram edənlər, mən də sevindim. Görünəsə, bu batdığımız Kəlbəcərimiz, Laçınımız, Ağdamımız, Zəngilanımız qayıtdı özümüzə. Mən də sevindirəm. Xoş, dəşdi xoş. Yaxşı, yerdə qalanlar nə oldu? Yerdə qalan olan Azərbaycanlılar, yaşayanlar, orada şəhid olanlar, oradan qaçqın düşüb gəlib burada dünyasını dəyişən yaşlılar. Nə yerdə qaldı? Bax, bir dənə mənə bu sualıma cavab verin də, xahiş edin. Mən səhvəmsə söyərsiniz də məni. Komentlərdə öyrənmişsiniz də düz danışanı söyürlər. Bir dənə xahiş edin, buna bir dənə mənə cavab verərdiniz. Sağ olun, əziz əzizlər.